Kuru fiyatı. Hamımız kaşkınıyor valla. Bize ev vermiyorlar. Evimizi plana saldılar. Evimizden bizi çıkarttılar. Kaç kere meskunlaşmıştık. Kira pulumuzu da. Kira pulumuzu da. Hemen evlerde kaç kere meskunlaşmıştık. Bizi çıkarttılar ki 7 aya 8 aya size kaç kere verilecekti. Şimdi bize bunların bir aya evinde hamını köçürdüler. Kaç günleri yerleştirmediler. Yeniler gelin size prezent verecek evi. Biz de kalmışız şimdi küçelerde. Kira pulumuzu da kesipler kalmış. Kira pulumuzu da kesipler. Yeni bura gelmiş. Resemi de kesipler. Çaya yapmıyor, ha? Çay, çay. Yeni bura gelmişim, burada da bizi kabul eleyen yoktu. İçeri hakimiyetinde de kabul edemediler. Kime de? Kumda da bizi kabul edemediler. Sizden haşeleri tedbir görün bizi. Hansı sebep gösterirler kabul etmemeli? Sebebi gösterirler ki hele ev verilmir, ofşitellere verilir. Siz de gidin küçelerde kalın. Neçə müddətdir Qaçın Koma gəlmişsiniz? Qaçın Koma bunların 2-3 dəfədir gəlmişik icra hakimiyyətinə də. Biz icra hakimiyyətində dedilər, ağrımız var idi, evdən çıxmayardınız. Evdən çıxmayardınız. Çıxmayardınız evdən. Evdə bura gəlmişik görürsünüz, sizi qəbul edir. Mən şirkətdən narazı deyil. Qəşəkdən onu deyil. Mən şirkətdən narazı deyil. Mən Qaşqınlar, Qaşqın Koma evimiz deyil. Yerleşim, 11 baş bölgesi. İsteyelim ki beni yerleştirinler. O bölüşten beni yerleştirinler. Ben kiralardan çıkardım. Aralaşım kiradan. Kiradan beni çıkardılar. Adam var. Adam kiradan çıkardılar. Kiradan ben şirketten narazı değil. Şirketten narazı. Şirketten narazı. Şirket pulumu kesmeyip pulumu verip razıyam. Hastayım sağlandım. Ama benim şikayetim Reşen ben müəllimləndi. Rövşən müəllim gərəkləni yerləşdirir. Pilota yapan. Şikayət döyləm. Ne zamanlar şirkət ikinci evə alalım? İstəyirəm məni, Rövşən müəllim. Üç ildə biz kiralarda qalışmışız. Ərzəmi neçə dəfə düşmüşəm, qaya bunlar. Məni yerləşdirir. Artıq heç nə istəyir. Bir-bir danışır, bir-bir danışır. Xayiş edir, bir-bir danışır. Arkadaş, gözlüyün. Burada can rəsmi nümayəndələr var, mətbuat açıqlama verir. Özünüzü təqdim edin. İbrahim Mirzəyev, Qaçqınları və Məhsul Köçkünlərin İşləri Sözlər Komitəsinin mətbuat xidməti müdürləri. Buyurun, istəyirsiniz. Məlim, bu camaat gəlib, deyirlər ki, bizim evimizi söküblər və şirkət bizim kiraya pulumuzu vermir, bunlar ev tələb edirlər. Buna münasibətiniz nədir? Hansı yolda gəlmiş? Süleyman Hüseyin Yesimur Ayın. Nur Axın Dostu'nun gelmiş. Nur Axın Dostu'nun gelmiş. Nasıl? Bir tane zahmet olmasa, bunlarla bağlı bir tane arayış açılır. Nasıl bir tane gelmiş? Ümumiyyətlə, mən bir şey deyim. Yəqin ki, siz də görürsünüz köçürülmələr vaxtı. Belə insanlar sayıca çox olaraq başlayırlar gəlməyə qalışıya. Bakı şəhərində 24.000-dən yuxarı, 24.000-dən yaxın daha doğrusu məcburi köçkü ağır vəziyyətdə yaşayır. Burada yataqxanalar var, polisiyyətlər var, digər inzibati binalarda yaşayanlar var və bunlarla bağlı komitədə dəqiq məlumat var. Bunların yaşayış şəraitinə bağlı bizdə məlumat var və çox hörmətli Mehriban xanımın göstərişi ilə komitədə yol xəritəsi hazırlanıb, onları götürülməsi ilə bağlı. Qabın götürürsən, yaxına qalır, qulaq götürürsən. 2020-2024-cü ildə Bakı şəhərində yaşayan, ağır vəziyyətdə yaşayan bütün məcburi köçkünlər 24-cü ilə qədər yerinə təmin olunacaq. Bu dəfəki köçkü isə ancaq və ancaq haqqı sağlanan ərazidə yerləşən inşaat və texnikum istəyirlərin 10 yataqxanasında yaşayan 1000-dən yuxarı məcburi köçkünün köçürülməsi nəzərdə tutuldu və yalnız ancaq və ancaq bir orda İndi məsələ birisi və ümumiyyətlə mərhələli şəkildə. Yəni biz bilirik, problem çoxdur. Sadəcə bir şey nəzərə almaq lazımdır ki, burada müəyyən bir say var və bu sayı uyğunda köçürülmə həyata keçirilir.
deyək ki, 1300 ailənin yaşayacağı yerə 5000 ailənin təbii ki, çözülür. İnsanların həssas yanaşmasını mən başa düşürəm, çətindir, ağırdır, amma nəzərə alsınlar ki, biz mərhələli şəkildə köçürülmələri həyata keçirəcəyik. İndi bu həyatda buyurun. Bir aya verilir evləri bunların. Ha. İndi biz hara getməliyik? Dört anədir. Biz hara getməliyik indi? Bizi evlərə qoymamışsın da. Ana kimi. Sənə, mən də bir ana kimi sənə müraciət edirəm ki, mən pilot layihədən şikayətçi deyiləm. Bu bir, pulumu da elə kəsməyiblər. Siz pilot layihə ilə bağlı gəlmişsiniz də bura. Mən sizin problemi bilmirəm hal-hazırda. Mən indi maraqlanım, bizim əgər mövqeyimiz varsa sizinlə bağlı mən deyəcəm sizə. İndi onlara ev verilir sakinlərə, biz hara getməliyik? Bəli, sakinlər yığışıb. Siz hansı zəft olmuş evlərdə qalanlarsınız? Mən indi onunla bağlı araşıyorum. Ərzəmi gətirmişəm, ərzə yapmışım. Bunlarla bağlı deyirsiniz də siz də sualı. Hə, biz gətirmişim. Yəni siz niyə ki müraciət eləmişsiniz adiyyat orqanlara? Mən eləmişəm. Eləmişəm. Hara müraciət eləmişsiniz? Elədiyim, bütün baba burada oturur. Mən bir dəqiqə qoy deyəm də. Mən gəl yaxın, mən sizdən tələb etdim. Hani oğlan, o inandığınız bir oğlan var. Mən qoca, 93-dən, yox, 93-dən mən. Məlim, mən 93-dən bizim kəndi işgal olanda kəndin bütün meyitləri mən çağırmışam 8 dənə. Və bu Şirinov Vahid Allahverdi oğlu Füzuli rayonunun yuxarı Əbdülrəhman kəndi. Burada bizdə quruçay cəmiyyəti var idi. Mənim bu fədakarlıq işimə görə gətdilər onda yataqxana 5 nömrəli yataqxanada tələbələr məskunlaşmışdı. Və həmin cəmiyyət mənə gətdi orada otaq ayırdı. Tələbələri də boşaltdılar və dedilər ki sən belə bir adamsan da bizdən icazə alırsan. 93-dən sonra mənim adım burada həmin Eldar Zeynalovla mənim rəisim olub. Mən şöbə müdiri olmuşam, amma mənim rəisim olub. Bəlkə də məni tanımır, bir-iki il işləmişik. Qaz dərəsində düz. Sualım budur ki, indi gəlib çıxır ki, Xalçın yanında mən gedin komendantdan bütün icra başqından soruşur ki, mən duyam, mənim ev adıma yazılıb, sən imtina eləmişsən ki, o ev, mən Bakıda yaşayıram, istəmirəm o evi. Birinci, bu saat elə zamanadır ki, əlin ağırlıq dərəcəsi ilə tapıb. Başa düşmədim. Kim verir onu sizə? Mən almışam da, bax, bu idarədən, sizin elə bu möhtəbər işçilərdən. Bəli. Mən tanıyan, Rövşən müəllimin özü də məni yaxşıdan. Bəli. Ki, mən nə təzim olum? Yox, sual, mən... Sualım budur ki, kim yazıb Mayev ki, güya sən ev adayı düşübdü. Hə. Orada. İntihası sən imtina eləmişsən ki. Nə vaxt? Nə vaxt imtina eləmişsən? 97-də verilib evinə. Həmin vaxtı o saat. Mən bu məsələyə bir aydınlıq verir. Hə, hə. Bu kimi hadisələr. Bax, müəllim, araş sizindir. Yazmışsınız ki, 95-ci ildən burada, bax, qardaş, 95-ci ildə yaşam oldu, uçotlayam, bax. Bir dəqiqə, müəllim. Bu 95-də uçotlayamsan. Bir dəfə verə bilərim. Yəni, əgər onun adında sistemdə ev görünürsə, ona ikinci ev verilə bilməz. Siz eləmişsiniz, hə, bunu? Mən bilmirəm, mən 92-ci ildə bilmirəm nə olub, nə olmuşdur. 93-də mən buradayam, saat 97-də, 2007-də ev. Bu gün belədir də, bax, belə deyək. Bu günlərim bir məcburi köşkü ev verilir. Mənim deyil. Mən də xahiş edirəm. Mənə də bir dənə otaq verdilər. Xahiş edirəm sizdən. Bir Azərbaycanlı kimi mənim qanımda erməni qanı yoxdur. Eldar müəllim deyir ki, erməni kimi. Deyirsən, deyirəm, balalarımın ağzından qan gəlir. O mənə deyir ki, hamının balasının ağzından qan. Ağızdan, ciyərdən qan gəlmək qanım. O nə deməkdir? O nə deməkdir ağızdan qan gəlir? Deyirəm, onlara ev verir. Deyir ki, birdən otaq vermişiksə, onun içində gətirdik, deyir hamısı. Harada verilib? Mənim özümə qobu ikidə verilib. Deyir ki, mən xəstəyəm, inanırsa qalım. Mənim pis. İnanırsınız, mən almışam. Mən almışam. İndi mən 15 nəfər oğluma verim. Deyim, mən deliyim. Hər, yox, elə deyim. Deyim, mən deliyim. Bir dəqiqə, qanun vericilik var. Prezidentimiz çəkdirib o evi. Birdən otaq verilib. Deyir, Sumqayıtdan veriləcək. Və Nazirət Komitəsinin 65 saylı qərarı var. Komitə həmin qərara rəhbər tutur və həmin qərara uyğun olaraq da evlərin faydalanışı həyata
da kesilir. Ben indi burada durup ben bilmirəm sizin övladlarınızın belki adına ev var. Yok yok. Aynen bizim tanıyorlar özgürlüğü. Ben sizi tanıyorum. Abkaranda qeydiyyatdadılar. Yani kime ne düşürsə o. Tanı görmüşsün məni burada. O ki kaldı. Məcburi köçkünə ev verilib adında ev var. Ondan sonra deyir yeniden mənə ev ver. Gene deyir. Məcburi köçkünə bir dəfə verir. Məllim. Ay məllim. Kasıb azından öləndilər onu. Ev hardandır. Kul pazarında dururlar. İndi ağızlarına kan gelir onların. Vaxta vaxta kan kusur onların. Gün dolmana o bu. Cemaattan dilenir ama param onlara ben yemek veririm. Baş edelim. Sen ay hesapsızlık olam. Vatandaşlarla bağlı müracaat edelim. Bak dediğiniz bu adamlarla bağlı bizim açıklamamız ondan ibaret ki bu adamları evinden çıkardan pilot layihayla bağlı çıkardı kirayelere gittiler. Yani onların bu... İndi ev verirler. Yok başa düştü. İndi şey bağlandı. Yok yani kiraya pullar. Yani onun komiteye aidiyatı yoktu. Pilot layihayla vatandaşların arasında olur. Biz kaç gün gibi 93'e biz kirayetler. Qeydiyyatda da var. İndi biz hara gedik. Biz fəxr edirəm şəxsən. Bizim dövlət başçımız Mehriban xanım belə sədr məcburi köçkünləri sədri seçir. Siz təqdim edirsiniz. Bəli. Sultanova Gülnurə Fəxrəddin qızı. Gülnurə xanım siz burada nə bu narazı vətəndaşlar yığışıb. Bəs siz niyə gəlmisiniz? Mən gəlmişəm obyektlə bağlı. Mənim həyat yoldaşım anadan gəlmə Əlil. Ona görə mən obyekt istəməyə gəlmişəm, müraciət eləmişəm. Bizim də gözəl sədrimiz var. Mən sədr gördüm ki, dinləyir bir-bir. Mən də durmuşam vətəndaş kimi, görür, mən də sözümü deyirəm. Çox gözəl sədrimiz var, çox gözəl biz fəxr eləyirik ki, Azərbaycanımızın prezidenti var. Çox fəxr eləyirik. Mehriban xanım da bizim üçün elə bir şərait yaradır. Xahiş edirəm, amma kəsməyəm. Evlər getirir, niyə vermirlər onu? 15 ildə ailəliyəm, Cəfərova Elmura Cavanşir yoldaşır. Ağdam Qaçqın rayonuna. Bak 9 ildən sonra, 10 ildən sonra bir şartda atmışam. Eldar müəllim, Rəşad müəllimin özü, Arzu müəllim, Arzu xanım mənə söz verdi ki, sənin evin veriləcək keçən aprel ayında. Qarımda da 4 aylıq uşaq var idi. Məni burada polislər sürtlədi, dövlətim qoya şişsin. Ha, Azərbaycan xanımıyam, mən Azərbaycan qadınına əl qaldırarlar, ermənindən betər oldular. Qarıma burada 4 aylıq mənim şüda, 4 aylıq mənim şu an qarımda keçən il düşdü. Mən indi də mənə söz veriblər ki, sənin evini verəcəm. Gəlmişəm də yoldaşım ağciyər xəstəsidir. Qaynımla ikisi də xəstəxanada yatıb, Bərəm xəstəxanasında. Ağızlarından qan gəlir. Anasına var, qaynanam da anamdır. Oradan buradan dilənir bizi saxlayır, uşağı saxlayır. Özüm gedirəm göy yığıram bu sahələrdə. Kimisi evini yığışdırır, balamı saxlayıram. Mən yazığam axı məndə. Mən Rövşən müəllim qəbul etdi yanbarın olsun. Ya bax bu qızın evində qalır indi hal-hazırda. Rövşən müəllimin qəbulunda. Rövşən müəllim mənə dedi ki, xala, sən nəzərə alacam. O oğlanların ikisinə də kaktusun yanında düzdü. Oranlara veriləcək o ev. Dedi, amma xəstələri nəzərə alıb, onlara dedim, mən qobu üçdən ev verəcəm. İndi deyirlər ki, Eldar müəllim bilir, siz nə deyir mə? Eldar müəllim deyir ki, xeyr ola deyir. Apar deyir, yox evinin biri. Deyir, birdən otaq vermişik yığıqçinə. Yox, Rövşən müəllim mənə qayıtdı, dedi ki, səhər gəl. Rövşən müəllim deyir ki, səhər gəl, sən kirə pulunu verəcəm. Qoyun yeşilsin, bana çəkiliş oldu Rövşən müəllim. Səhər saat 9-da gələcəm, görüm indi mənə sən kirə pulu verəcəm, verməyəcəm. Eşidirsiniz qadana. Mənim Ağdam rayonunun başqa bir kəndinin məcburi köçürüyüm. Və mən yazıq bilmirəm buna yemək alıb. Burada qeydiyyatlar var, Abşeronda. Abşeronda xırdadır. Biz yoxdur. Yoxdur, yoxdur. Yoxdur, kirə verirdim. İki oğlum, onlar pastel xəstəsi deyə bura gələ bilir. Kirə verirdim, verə bilmirəm indi. Hal-hazırda bu xanımın evində gedib qalıram. Bu xanım da, bu xanım. Eldar müəllim bilirsən nə dedi? Eldar müəllim deyir ki, polisi çağırın gəlsin bu qadını götürsün. Məni polis neynir? Polis məni neynir? Azərbaycan xanımına əl qaldıralım. Hökumətin əmlakın yeməmişəm. Hökumətin talan eləməmişəm. Hökumətin talan eləməmişəm. Rüşvət varlıq eləməmişəm. Talanı basıb yeməmişəm. Ama burada polisdən qaldıqlar. Qadınları sütləyirsiniz, siz qadınları. Qarabağ torpağını qorusaydınız, indi Qarabağ torpağımız getməmişdi. Düz deyirəm, Qarabağ torpağını bu soldatlar qorusa getməzdi. Azərbaycan qadınlarına əl qaldırırlar, hep polislərdə əskərlərdə utansınlar, yerə girsinlər. Hanı teşki belə yapmadı, polisin boğazını çırıb qadınlar qoyulur. Hanım, keçən il, məni bacı, keçən il məni. Bax o yolu, yolda, keçən yolda qadınlar kəsir. Mənim qarımdan vurdu. Polis neynəsin ki? Polis də gülür. Sən pul verib alırsan evi.
birisidir. Ağzından qan gəlir. Mən evimi istəyirəm. Harda yaşayırsınız? Xırdalanda qeydiyyatdayam, hal-hazırda. İndi kirə verə bilmədiyimə görə anamın evinə getmişəm. Mən o subay qızı bir dənə fikirləşin də. Ya doğum, 5 dənə subay qızı, atasız qız, atam da ölübdür, qırqıranda yanıb ölübdür, 9 ildə. Buranın anbası kirədə qaldığım yerdə, bax 9 ildən sonra bunu tapmışam. Əlinə baxın, əlinə baxın. İşləyib görləncənə qoyubdur. Yazığım da mən evli istəyirəm. Dövlətimə mən razıyam. Mənim bu şoğumu dövlət verin mənə. Bu şoğumu dövlət qatırlar. Gətirlər kər. Lətkər. Gətən üçün qarşıq. Hayatıq lətkər. Bakın da tanışlar var lətkəri. Çok parçızı. Lətkər. Seni kovandırır kimse. Yok. Burada elbir ne yapacaksın sen elbir? Yolu kesen hanım. Dört ay uşağım telefonda. Sen de yol pulu verin. Allah cömert. Yakışan da bu kaç. Konda var budur. Çekil. Ben iki evim istiyorum. Ben de söz verin. Ben ağzı kalmışım. Röşen benim abimden. Ama söz ver ki sen iyiydi. Ben gelmişim evim istiyorum da. Onu işte bari versinler de. Ben kire verebilmirim. Benim yoldaşım hastadır. Ağciyar hastasıdır. Xəstəxanada ağ verir, vəziyyəti yaxşı deyil, gələ bilmir. Onu ölməz ümumiyyətlə, həkimlər icazə vermir onu haviyyə çıxmağa. Heç bilmirəm, yoldaşım 2 il yaşayacaq, 3 il yaşayacaq. Ana kimdir ki? Yo, bu yaxşı adamdır. O ki, nə tanışsan? Burada işi keçən dəfə mənim yol pulumu bu verdi. Pul verdi, mənə çörək aldım, getdim şuağıma. Yuvar müəllim. Yukarı müəllim çok güzel insanlı bu insan. Yanvarın 16'sıydı ben geldim ben buraya. Ben de söz verdiler. Röşen müəllim özü sağ otur Röşen müəllimi. Allah can sağlığı versin. Allah prezidentimize can sağlığı versin. Allah onun ailesine, nevelerine bağlı. Bana kriz görsettim. Ne yakışı çekin kriz şu an elini yiyin. Hanım. Bana hanım geçer. Bana kriz şu an yakışı çek. Bana kriz yiyin. Hansı dövürde yaşıyorum ben. Geleceğin saldatını yekeldirem. Bak kriz uşağın əlini yev. Gələcəyin saldatı olacaq bu. Torpağımızı qoruyacaq. Mən bunu indi yax elə yerdə saxlamayacağam. Uşaq xəstə düşməsin. Bu adamın o qadını. Kriz yev mənim uşağımın əlini. Mən dav eləmirəm indi yolu kəsmirəm. Evimi tələb eləyirəm. Dövlətimdən prezidentimə qurban olum. Prezidentim şəxsim olmasa Azərbaycan batar. Prezident elə prezident elə bu məmurların haqqını işdən düzəltməyəcəkdi. Olmasa bu dəqiqə burada. Yəni gedən məmurları işdən çıxartdı. Bələdiyyələri işdən çıxartdı. İndi bu qaçqın konuda da kim yeyindir, gedir hamısı işdən çıxsın. Dövlət indi baxacaq, görəcək kim ki. Evi olanlar ev alır. Nə yemişəm? Maşı ev. Nə yemişəm? Allahın quruşu onu tapmamışam. Mən yeyəm, gələm, mən burada bugünə qalam. Bugünə qalam. Rövşən müəllim gözəl insandır. Amma onun yanındakı quyruqlar var, ya quyruqlar. Türkülər. Hamısına türkülər eləyir. Rövşən müəllimin yanındakı türkülər eləyirəm. Mən indi yazıqlar onu qəbulunlar. Niyə qəbul eləmirlər? Niyə qəbul eləmirlər? Qəbul eləsinlər də. Röşen niye kabul edemirler? Röşen Belli, Röşen Belli. Röşen Belli, bir iki sualımız var ulan. Röşen Belli, bak bu kadar mecburi köçkünler gelip buraya gelir. Bunların problemi illerdir, niye hallolunmuyor? İllerdir niye hallolunmuyor ben bilmirəm. Ben son iki ile cevap verebilirim. Bəli, ikincisi təyin. Bəli, son iki ilde bütün kasabalar mühterem cənab prezident İlham Əliyev tarafından tikilir ve tam adaletli Nazirlər Kabinetinin kararına müvafiq, 65 sayılı karara müvafiq her bir köçkünə evler tam şeffaf vəziyyətdə verilir. Düğünləri, bilirsiniz ki, iki gün bundan qabaq cənab prezident Qobu 3'ü təhvil verdi insanlara. Bu insanlar da dözümsüzlük edirlər, gəliblər komitənin qabağına. Hələ paylaşma yox. Hələ heç bir şey yox. Hələ heç bir şey yox. Hamıya da deyilib ki, Qobu 3'ə köçürüləcək Yasamal rayonunda kaktus adlanan bir kompleks yataqxanalardan orada bir 15 yataqxanada yaşayanlar köçürüləcək. Bu insanlar bugün bura gelmemeliydiler, karantin rejimi pozurlar. Sadece bunlar insan gelip burada bu sessiz yüz alıplar diye ben çıkmışam bunlara izah eləməkdən. İzah eləmiş, bayağı size şikayet edilen adama da ilin axırında Abşeron rayonunda ev verilecek, o adama da evi verilecek o ev, Abşeron'da. O iki kadın. Bəli, o iki kadın. Neye göre onlar size şikayet edirlər bizden izahat alandan sonra, ben onu bilmirəm. Oldu. Bu insanlar bugünleri burada olmamalıdırlar.
karantin rejimini pozublar. Sadece biz xahiş eləmişik polis nəfərlərindən ki, insanlarla deyiş deyiləməsinlər. Mən onları qəbul eləmişim. Başqa bir şey deyil. Evlərin tikilməyi ilə bağlı Qovu Park 3-də 1336 mənzil var. Bakı şəhərində 52.000 məcburi köçkün insan var. Onlardan 23.854 ailə yataqxana, yarım tikililər, sanatoriyalar, pansiyonatlar, yarım tikili xəstəxanalarda yaşayan insanlar, bağçalar və məktəblər. İlk növbədə bu siyahıda olan insanlar köçürüləcəkdir. Bilirsiniz ki, yol xəritəsi hazırlanıbdır. Ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın tapşırığına uyğun, yol xəritəsində uyğun olaraq komitə köçürtməklə öz işini davam eləyəcəkdir. Bu yoldaşlara isə daimi izahat veriləcəkdir. Böyük hörmətlə və hamısını da yola salacaqdır. Rəşan müəllim, digər bir sualımız bundan ibarətdir ki, Qobu 3-dən sonra növbəti deməli məcburi köçkünləri köçürmək üçün bina harda tikilir? Qobu 3-dən sonra əgər siz diqqətli olmuşdursa, orada özəl sektor 108 mənzilli bir iki bina tikirlər. Bu bir. Sentyabr ayına biz gözləyirik ki, tikinti tamamı olsun Ramanı qəsəbəsində, Xocəsən qəsəbəsində, Stansiya Sumqayıtda 3084 mənzil olacaq. Ondan sonra Məştağa, Kürdəxana yolunda 576 ailəlik mənzil olacaq. Suraxanıda 270 ailəlik bir qəsəbəmiz olacaq. Qəsəbələr tikildikcə insanlara tam ədalətli, qərara müvafiq təhvil veriləcəkdir. Bax, bizim televiziya vasitəsilə məcburi köçkünlər... Hansı televiziyadır sizin üçün? Azad Söz kanalı onun üçün televiziyadır. Azad Sözlə mən həməşə müraciət edib demək istəyirəm ki, ədalətli olun, hər şey ədalətli, təqdim edin millətə, xalqa, ölkə prezidenti İlham Əliyevin məcburi köçkünlər üçün yaratdığı şəraiti düzgün çatdırmaq lazımdır. Dünyada 41 milyon köçkün var, yalnız və yalnız Azərbaycanda bir belə binalar, qəsəbələr tikilir. O da möhtərəm cənab İlham Əliyevin apardığı siyasət nəticəsində. Güclü siyasi dövlət, güclü iqtisadi dövlət hesabına bu qəsəbələr salınır. Salındıqca da biz məcburi köçkünləri yerləşdirəcəyik. Digər burada amil rol oynamır. Ədalət, qanun, şəffaflıq. Və bizim televiziya vasitəsilə məcburi köçkünlərə, hal ki evləri olmayan, məcburi köçkünlərə, sizin televiziya vasitəsilə mən xahiş edirəm ki, karantin qaydalarını pozmasınlar, komitənin qarşısına gəlməsinlər, polislə bizi üz-üzə qoymasınlar, komitə öz işini aparacaqdır. Təşəkkür edirik, sağ olun. Xahiş edirəm, bunlara ki. Buyurun, eşidirəm səni. Sağ olun, nələn qurban. Mənim Zəngilan qaşqınıyam. Axındov 9-da orada yerləşmişdi. Oradan bizi köçürtdülər, kvartrat qalıram. İndi də bizim... Kim sizi köçürtdü? Şirkət. Şirkət köçürtdü, ərzəni verin, biz məşğul olun. Şirkət də deyək ki... Komitə işə başlayanda, karantin rejimi qutarandan sonra, ərzənizi verin, biz sizdən məşğul olun. Sağ olun, qurban olun. Mənim də xəstə şu an var, kvartrat saxlaya bilmirəm. Get sağ olun. Başına dönün, biz ilə də məşğul olun. Başına, başına, gəl mən sənə əzələ baxacaq. Ağa, Döl 65 sayılı Nazirlər Kabinetinin 65 sayılı qərarına müvafiq ailə tərkibinə uyğun mənzillərin sayı, otağın sayı da elə veriləcək. O istəyir evlənib, evlənməyib, işləyir, işləyir, o bizə adiyyət yox. Neçə nəfər var, o otaqda ona düşəcək. İki nəfərə, iki otaq, dört nəfərə, üç otaq, beş nəfərə, üç otaq, üç nəfərə, iki otaq. Ayrı heç bir şey olmayacaq. Altı nəfərə də dörd otaq. Başqa bir şey yox. Orada mağazinimiz var. Köçürlərin yox. Onlar hamısı başqa söhbətlər. Mağazin digər söhbətlər. Gəl. Eşidirəm, deyil. Yoxlar da yaşayır. Zambat var. Qüsurlu 4-5 ailədən birisiniz. Nədir sizin qüsurunuz? Zəyirlər, mənim gibi.
Ancaq biz gedib anaşılarını gətirdik, sonra Ülgə xanımla görüşə bilmədik. Ona görə verin telefonu. Götürün telefonun, Eldar müəllim səhər sizə zəng edəcək. Yaxınlaş fayda. Gəl, gəl, gəl. Yaxınlaş fayda. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, Qızılqum sanatoriyasının bütün Pirşağada olan sanatoriyaları götürəcəyik. İlin axırına qədər bizim Ramana ilə Məştağa Kürdəğan arasında olan qəsəbələrə tamamilə qutaracaq ora. Gedin sağ-salama. Bir də olarsınız sual bir Məştağa da deyirəm, də olar. Olar bir də. Qıssa konkret. Müəllimlərim o baldızlarımı boşanıb gəlib üstümüzə. O boşanmanı sonra biz bir-bir baxacağıq. Gəl, get sağ-salama. Qısa konkret, salam. Mən ilə bitirəm fəaliyyət. Harada yaşayacaq? Azadlıq prospektində. Nəsimi rayonu. İndi köçüdürlər Əhmətlidə yaşayırıq, Kirədə. Biz elə bilirik ki, üç ildir Kirədə qalırıq. İndi ev barəsində ev vermirlər. Vermirlər, ərzənizi verin, karantin müddəti qutarandan sonra mən sizə kömək eləyəm. Oldu, ev barəsində yox ha, o məsələ nədir, onu mən aydınlaşdıram. Gəl. Sən axı yaşayırsan qovu dildə, düzdür. Belə deyil, bizə də gedir, yaşayırsan orada, qovu dildə. Sən mənim dostumsan, söyləyir, düzdür. Get karantin qutarandan sonra gələrsən. Yerə görə deyil. Get karantin qutarandan sonra gələrsən. Sən evlə təmin olunmuşsan, get bu günləri sən qanundan kənardasın. Karantin qutaran gələrsən. Yerə görə deyirdim, hemen yerə görə. Gələrsən, mən sən kömək edeyim. Sən mənim yadındasın. Oldu, get. Harada yaşayırsın? Biz Kəlbəcər Saçbazda uçotda olan bizim köşkünlərimiz heç bir zaman Bakıda almayacaq. Mən ev istəmirəm. Mənə istəyirsiniz. Mənim uşağım əskərdən gəlir, sonra qeydiyyatdan çıxardım. Mən hara müraciət edirəm? Ərzənizi verin, yaxınlaşın, ərzənizi verin sizlə. Çox sağ olun. Allah sizə canlar. Siz ev verirsiniz. Mən sizə qobikadından təşəkkürə gəlmişəm. Mən tutacaqlar. Özünüzə təşəkkürə gəlmişəm. Allah sizə canlar. Allah eləməsin. Allah prezidentimizin də canını sağ eləsin. Allah cənab bizi qorusun. Allah mehriban xanımını qorusun. Allah sizə can sağlığı verəcək. Mən qovuki adımdan, öz ailəmiz adından sizə təşəkkürə gəlmişəm. Prezidentimizə də təşəkkür olsun, xanımımıza da təşəkkür olsun. O gözəl evlər olsun. Sonra görərsiniz. Çox sağ olun. Çox sağ olun. Eldar müəllimin yanına karantin açılandan sonra gələrsiniz. Oldu. Gedin gələrsiniz. Eşitdim. Harada yaşayırsınız? Kaxtın yanındakı. Köçürdəcəklər sizi. Kaxtı köçürdəcəklər. Problemimiz var. Nədir probleminiz? Səhv yoldaşım artışmıyor. Onu Eldar müəllim sizlə məşğul olur. Gəlin bura. Köçürdə olanda gəlin mən yanına. Gəlin bura. Sonra. Sonra. Doğrudur. Bir nəfər var gəlsin. Mən oldu. Hay da başa işləyim. Sən onunla daha bir dəlilə. Dəlilə. Dinir. Mən orada yaşamayacağım. Mən 90-cında quruçay cəmiyyəti birinci partiyində yaşayan mən olmuşam. İndi nə, nədir problem? Açıb. İndi xahişim onu araşdırın, gör bu evi kimə veriblər. Dedin araşdıracaq. Ha, bak, mən bak, bu da arayış vermişsiniz ki, filan vaxtdan bu olur tarixdə. Qadan. Verin dedilər. Telefonunu yazın bunu zəng. Yoldaşım. Telefonumu deyin. Yazıbdır müəllim. Mən olmuşam. Yazdı, söz get. Gəl, get. Yazıb, gəl. Salam. Harada yaşayırsınız? Biz arasında. Kalk üstü. Köçürdəcəklər de sizi. Yok, hep biz bir yerde 7-8 nəfəri. Özümüz kvartalara kalmıyor. Kvartalara vermeyiz. Fakt üzrə yaşayanlara verəcəklər. Fakt üzrə yaşayanlara. Gəl ana, gəl. Yok dedi, ərzə deyirəm. Ərzə verir, gelsin. Başka, kutardı. Verdi, kalın, verin, narahat olmuyor. Reis, kutardı. Kutardı, kutardı. 25. Mənə sözünüz var. Adalətdən kənar heç nə yazmıyor. Eğer Hürriyet Komitəsi ilə bağlı Azad Söz, Kanal 13, bilmirəm hansı varsa, hansının sözü var, gəlin ədalətli sözü mənimlə alın. Məllim, sizə oldu, bir sual verə bilərəm. Alın. Yalandan orada burada danışanlarla danışmayın. Oldu. Təbii ki, biz hər zaman sizin mətbuat katibinizin İlham Əliyevin tapşırıqlarına uyğun
dövlət komitəsi tam şəffaf, ədalətli qanuna söykənərək fəaliyyət görsün. Sizə sual verə bilərəm. Buyur tez. Demək belə, Hürriyyət televiziyasındandır. Mən sizə tutacağam özüm, narahat olmayın. Demək burada qaçqınlar vardı, Ağdam qaçqınları. Onlar bir pilot layihə üzrə gəliblər ki, həmin layihə üzrə MTK olan evini sökür və ev tikir. Bəs biz harada yaşayaq? Onunla bağlı və ərizələr qəbul olacaq. Daha sonra hansı adım atılacaq? Ərizələr qəbul olunacaq, MTK ünvan olacaq və MTK-dan cavabı biz tələb edəcəyik. Tələb etmək ihtiyarımız yoxdur. Amma istə onlara dəstək olacağıq. Bəli, biz köçkünlərə dəstək olacağıq ki, qanundan kənarda qalmasın. Bu dövlət komitəsi yaranıb köçkünlərə də ödəyir. Onların da istənilən məsələsində biz cavab verəcəyik. Oldu? Sizdən də xahiş edirəm, ədalətdən kənar heç eləməyin. Oldu? Rəşad müəllim, qeyd edək ki, bax, Azərbaycana qulluq eləmək lazımdır. Azərbaycanın düşmənlərinə yox. Azərbaycanın ərazi işğalını işğal altında saxlayanlara xidmət eləmək olmaz. Oldu? Biz çox gözəl bilirik nə baş verir. Mən 15 ildir parlamentdə Qarabağ siyasəti ilə məşğul olmuşam, icman idarəyyətinin üzvüyəm. Mən sizə bu işi bilən kimi deyirəm ki, xaricdən Azərbaycana daş atanlara inanmayın, Azərbaycanın müstəqilliyi qorumaq lazımdır. Ayın 15-i olur. Əgərləri siz nə qədər çox belə eləsəz, bir o qədər gec biz torpaqlarımızı azad eləyəcəyik işğaldan. Oldu? Amma siz bir jurnalist kimi ədaləti həmişə üstün tutar. Rəşad müəllim, qeyd edək ki, bizdə canlı yayımdır və sizin də mövqeyiniz, xalqın da mövqeyini birbaşa canlandırır. Və belə götürəndə siz dolayısı yolla demək istəyirsiniz ki, biz beynəlxalq xarici təşkilatlardan və ermənidən layihədən qrant alan adamlara xidmət edir. Yəni sizin sözünüzdən belə çıxır. Bu həqiqətdir. Siz erməni xaricdə bircə dəqiqə xaricdə bir çox təşkilatları mən tanıyıram ki, hansıları ki erməni şirkətləri maliyyələşdirir. Amma siz onu bilməyə bilərsiniz. Ona görə ki, bu çox bağlı və çox qıfıllar arxasında olan məsələdir. Oldu? Əgərləri siz hava istəsəz bunu məndən öyrənməyə, mən sizi dəvət edirəm. Gəlin, mən bir-bir sizə izah edirəm. Bizim işimiz sırf insanların problemini çıxartmaq, onların problemlərlə ləndirmək. Sizin işinizə mən də baxıram. Mən də izləyirəm, mən sizin ədalətdən kənar olduğunuzu görürəm. Ona görə də mən bunu sizə deyirəm. 30 ildir Qarabağ problemi həll olunmuyorsa, bunun üçün axtarım müstəqil jurnalistlərdir. Xeyr, qətiyyən, mənim sizə deməkdir, məqsədim ondan ibarətdir ki, siz ədalətli işıqlandırın. Rövşən müəllim, bax, belə bir şeydir. Bir dəqiqə, özür istəyirəm, bir dəqiqə. Rövşən müəllim, vəziyyət belədir ki, biz gedib əhalini çəkirik, dövlət orqanları sizin, belə deyək, mətbuat xidmətini cavab verir. Çox orqanlar cavab vermədiyinə görə, belə görünür ki, bizim hər iki televiziyamız və yaxud da bu televiziyalar hamısı qərəzlidir. Problem dövlət orqanlarının məlumat verməməkdir. Siz yox, sizi dəfələrlə bizim mətbuat xidmətimiz dəvət edir. Sizdən yetmir söhbət, digər orqanlardan gəlir. Digərlərə mən cavab verəm, mənə baxarız. Yəni elə nüans ona görə yananır ki, bax, biz tutaq ki, Daxili İşlər Nazirinə gedirik ki, bizə məlumat verir. Bugün kəsirirsiniz. Biz hər adamı açırız. Ürəniz istəyən vaxtı mən sizi qəbul edirəm. Mətbuatı olaraq açıb deyirsiniz. Ürəniz istəyən vaxtı gələ bilər. Karantin rejimi qurtarsın, gəl mən sizi qəbul edirəm. Təşəkkür edirəm. Oldu, gedir, sağ olun. Mən Rövşən müəllim dedi ki, mən kirə verə bilmirəm. Səhər dedi, gəlin, Vüqar müəllimlə sizin kirə pulunu verəcəm. Sən, bu telefonu danışırsan ha. Demə mənlə sanki qurtar. Niyə qurtardı ki, mən evimi istəyirəm, Rövşən müəllim. Sənin evin, mən sənə dedim ki, ölkə prezidenti. Abşeron rayonunun stansiya Sumqayıt adlanan qəsəbəni hazır olan kimi sən evi gəl açarım. Mən indi kirə nədən verəcəm? Mənə yol göstərdi. Bak, gördün, söz verdi ki, səhər gəl, yuxar mənim kirə burada, deyər indi bilmirəm. Demək ki, müşət xor gedir. Bax, bu qədər danışan xarşıdan. Dövlət komitəsi tərəfindən ev təhlif olunubdur. Gəl, arvadın yanda deyil. Həmin qadın, gəl, çağırın gəlsin. Gəl, çağır. O qadınla bir yerdə ev təhlif olunubdur. O qadın da etiraz bildirib ki, mən gəlinimdən bir yerdə yaşamaq istəmirəm. Gəl, gəlmir. Mən evimi istəyirəm, indi qalmışam kirədə. Sizə ev təhlif olunub. Mənə yox, qaynanəmə. Ona bir otaqda, bir dənə qulaq asın da. Bir otaqda. Bir otaq deyil. İki qardaş, iki həyat yoldaşları, üç dənə də uşaq, ikisi bir qardaşı, biri də bir qardaşı. Bir otaqda necə qala bilər? Yox, bir otaqda necə qala bilərlər? Bir də otaq deyil. Ay, yox, necə qala bilər bir otaqda? 65 sayılı qərarı var. 65 sayılı qərara əsasən nəfər sayı hesabı alınır. Yəni, əgər onlar 4 nəfərdirsə,
onlara 3 otaqlı ev verilir. Sadəcə olaraq o qadın etiraz bildirdiyinə görə, mən gəlinimlə bir yerdə yaşamadığıma görə qadına ayrıca bir otaqlı verilibdir. Xanım isə növbəyə yazılıbdır. Abşeron rayonu köçürüləndə o da köçürülür. Mən Rövşən müəllim deyir ki, kişi söz verirəm ki, kira pulu verəcəm Sərcan qarşı. Sən də çıx get də. Getmə, Sərcan vermədim, sən mən gələcəm. Zarfasad eləmir. Zarfat bizə var da olur, evində olur hər kəsi. Qadınla kişi zarfatı olmaz. Azərbaycan xanımıyam, əmən. Niyə deyirsən geçsin jurnalistlər örgədirsiniz? Niyə örgədirsiniz? Eldar müəllimin qəbulunda oldum, dedi ki, uzaqbaşı mayayına kimi sizin ev veriləcək. Gəldim. Mürələrin başsızdır. Mən baxdırıq. Hacıya bura, hansı məsələ ilə bağlıdır? Çox, bitirək. Nə istəyirsiniz? Gəlin, mən qalqdım.